Xəbər verdiyimiz kimi Bakıda Technofest festivalına start verilib. Açılış mərasimi Natiq Ritm qrupunun kompozisiyası ilə başlayıb. Festivalın ilk günündə müxtəlif hava şovları və atraksiyonlar təşkil olunub. Qeyd edək ki, Technofest mayın 29-una qədər davam edəcək. Festival Türkiyənin Sənaye və Texnologiyalar Nazirliyi, Türkiyə Texnoloji Takımı Vakfının təşkilatçılığı, Azərbaycanın Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirliyinin tərəfdaşlığı ilə keçirilir. Eyni zamanda Bakıda Technofest'in production ofisi fəaliyyət göstərir. Ofisin tam heyəti Azərbaycanlı mütəxəssislərdən ibarətdir. Məqsəd, aviasiya, kosmik sənaye, rəqəmsal, iqtisadiyyat kimi sahələrin gənclər arasında təbliği, bu sahələrdə sahibkarlığın təşviq edilməsi, festival çərçivəsində təşkil olunan yarışlar vasitəsilə gənc mühəndislərin bilik və bacarıqlarının üzə çıxarılması, eləcə də milli texnologiyaların geniş ictimaiyyətə təqdim olunmasıdır. Əlavə olaraq bildirək ki, Technofest Azərbaycan Festivalı Bakı Kristal Zalı və Dənizkənarı Bulvar ərazisində keçirilir. Festival çərçivəsində pilotlar havada müxtəlif şovlar göstəriblər. Technofest Azərbaycan Festivalından görüntüləri Kanal 13 olaraq sizlərə təqdim edirik.